Ermənistan Rusya Dumasının ermənipərəst deputatı Konstantin Zatulindən sonra Russia Сегодня Beynəlxalq İnformasiya Agentliyi və Russia Today telekanalının baş redaktoru Margarita Simonyanın da ölkəyə girişini qadağan edib. Maraqlısı isə budur ki, Ermənistan mətbuatında qadağalar haqqında məlumat verilsə də bunun səbəbləri açıqlanmır. Məsələni Rusiyalı politologlarla müzakirə edəcəyik. Маргарита Симонян ve Константин Затулин Ermənistanı her zaman destekleyebilirler. Belə görünür ki, ölkə rəhbərliyi hazırda Qərblə dostluğu daha üstün tutur ve Ermənistanın çətin zamanlarında onlara destek olanları ölkəyə buraxmamaq qərarına gəlib. Onlar düşünürler ki, Konstantin ve Margarita Kremlin gönderdiği agentleridir. Bütün bunlar onu sübut edir ki, İrəvan Moskva ilə əlaqələri tamamilə kəsərək, Amerika Birləşmiş Ştatları və Avropa Şurası ilə yeni bir yola çıxmaq istəyir. Baş verənlər də heç də yaxşı hal deyil. Çünki bundan öncə kimin hansı maraqları dəstəklədiyini bilirdik. Ermənistan, Fransa və Qərbə sığınaraq Rusiyadan getdikcə uzaqlaşır. Пытается уйти из-под влияния России. Константин Затулин критиковал нынешнюю политику Армении. Konstantin Zatulin Ermənistanın və şəxsən Paşinyanın siyasətini Rusiya ilə əlaqələri korlayaraq Qərbə, Avropaya yaxınlaşmaq istəyinə görə tənqid edib. Buna görə də Nikol Paşinyan 30 il ərzində Rusiyadakı erməni maraqlarının əsl lobbisti kimi tanınan Zatulinin qarşısını kəsdi. Bununla da Ermənistanın baş naziri onun siyasətinə qarşı çıxanların Qərb ölkələri, o cümlədən Fransa ilə yaxınlaşmasına mane ola biləcəyi insanların ölkəsinə girişinə qadağa qoyub. Çox güman ki, Paşinyan Zatulin və Simonyan kimi şəxslərin onun vəzifəsindən kənarlaşdırılmasına təsir edə biləcəklərindən qorxur. Ona görə də ölkəsində heç bir Rusiya yönlü qüvvə görmək istəmir. Başa düşmək lazımdır ki, Konstantin Zatulin Ermənistanın deyil, Rusiyada fəaliyyət göstərən nəhəng bir erməni cəmasının maraqlarını dəstəkləyir. Anlamaq lazımdır ki, Ermənistanın maraqları ilə digər ölkələrdə yaşayan erməni cəmalarının maraqlarının arasında çox fərq var. Есть большая разница между правительством Армении и общинами, которые проживают в других странах. Запрет на въезд высокопоставленным россиянам показывает, что нынешнее руководство Армении понимает, что Ermeni əsilli olmalarına rəğmən bu şəxslərin Ermənistana girişinə qadağanın qoyulması onu göstərir ki, ölkənin hazırki rəhbərliyi Azərbaycanla sülh sazişinin bağlanmasını artıq gecikdirməyin mümkün olmadığını dərk edir. Cənab Zatulin Ermənistanın mövqeyini başa düşsə də, o ilk növbədə Rusiyalı deputatdır. Bugün İrəvana ədaləti dəstəkləyən insanlar lazım deyil və bunun nəticəsi olaraq biz Ermənistanın Vaşinqtona doğru sürükləndiyini görürük. Ermənistan hakimiyyəti ABŞ'ın onların Azərbaycana qarşı oynadığı diplomatik oyunlarını həmişə dəstəkləyəcəyini inanır. Düşünürəm ki, bu da separatçıların reallıqla barışmaları və Azərbaycan ərazilərinin Azərbaycana aid olmasını qəbul etmələri ilə nəticələnəcək. Столкновением с реальностью и необходимостью признания азербайджанских территорий азербайджанскими.